Bu hökumət niyə bir gəlib buna bir dəstək olmur bizə? Niyə bir gəlib buraları bir baxmırlar, çəkmirlər, təmizləmirlər? Vallahi da bizə dəstək lazımdır. Aybəniz Abbasovanın ailə təsərrüfatı martın 1-də tavanın çökməsi nəticəsində məhv olub. 11 iri buynuzlu heyvan uçqunun altında tələf olub. Texnika lazımdır. Burada leşlər çıxsın. Allah haqqı nəvələrim çölə çıxmır ki, deyir nənə iyi gəlir buradan. Qoxu gəlir, xəstəlikdir. Buradan dünənlər bir kran gəldi, heç nə eləmədi. Bu iki dərəsini atdı bura çıxdı getdi. Sakinlər bildirir ki, Fövqəladə Hallar və Daxili İşlər Nazirliklərinin qaynar xəttinə zəng edərək heyvan cəsədlərinin aparılmasını istəyiblər. Amma bu qurumlardan ailəyə dəstək olan olmayıb. İndi həm Abbasovlar, həm də ətrafda yaşayan sakinlər ölü heyvanlardan epidemiya yayılmasından qorxurlar. Fövqəladə Hallar Nazirliyindən Meydan TV-yə deyilib ki, heyvan cəsədlərini yığışdırmaq onların işi deyil. Fermer ailə isə texnika çağırmaq üçün maddi imkanlarının olmadığını bildirirlər. Zərər çəkənlər danışır ki, heyvanları saxladıqları tikili zahirən sağlam görünüb. Onlar tavanın uçacağını gözləmirlərmiş. Uçqundan sonra isə qəzalı vəziyyət yaranıb. Tavanın uçmayan hissələrində qalan daşlar hər an düşə bilər. O tələf olan malların sürüdür, sağmışdım. Bax, biz bununla yaşayırıq, bununla dolanırıq. Bunu sağıram, qatıq çalıram, magazinlərə verir. Uşaqları bununla dolanır. Körpə nəvələrim var. Nəvələrimi bax bununla, bu südünlə, qatıqla. İndi o mal da öləndən sonra əlimiz boşda qaldı. Abbasovlar Laçından məcburi köçkündür. Aybəniz Abbasovanın anası Minkənddə Ermənistan ordusuna əsir düşüb. Bugünə qədər hələ də xəbər ala bilməyən ailə Ceyranbatanda malqara saxlayaraq həm dərdini unutmağa çalışıb, həm balalarını süd qatıqla böyüdüb. Yadigar Abbasov deyir ki, malqarasının sığortası da yoxdur. O heç vaxt bu barədə eşitməyib də. Fikirləşirəm ki, mən necə dolanacam, nə yiyəcəm, nə içəcəm. 57-58 yaşım var, mən fəhlə işləyə bilmərəm, bu malla dolanırdım ancaq. Malla başımı qatırdım, ayrı yerdən, heç aradan pensiya almıram, heç aradan evimə pul gəlmir. Ancaq mənim dolanışığım bu malla. Abbasovlar Laçından gələndən sonra bankdan kredit götürüb malqaranı alıb. Həmin vaxt dövlətdən heç bir dəstək almadıqlarını deyirlər. Aybəniz Abbasova malqarasının məhv olmasını ikinci dəfə məcburi şəkildə didərgin düşməyə bərabər tutur. O, dolanmaq üçün təzədən malqara almağa, yeni ferma tikməyə nə ömrünün yetəcəyini, nə də buna maddi imkanının çatacağını düşünür. İndi Abbasovların tək ümid yeri dövlətdir. Əgər dövlət onların zərərini qarşılasa, fermalarını təmir edib malqara bağışlasa, bu qatıqlardan Aybəniz Abbasova yenə də hazırlaya biləcək.